Köçləri hazır olan Laçınlılar yol üstündədirlər. Allah heç kimə vətən həsrəti yaşatmasın deyən Laçınların qayıdacaqları günə lap bir addım qaldı. Sevincimdən bilmirəm, mən eyniyim. Qızım, istəyirəm, mən piyada gedim. Balalarımı alım yenə də caynağıma, götürüm yenə də gedim öz torpağıma, orada yenə də qurum yaradım. Hərbiçilərimizin üç rəngli bayraqla daxil olduğu Laçının görüntülərinə, göz yaşlarına qərq olmadan baxmaq olmur. Çünki gününün harda xoş keçməsindən asılı olmayaraq, doğulduğun torpağın həsrəti başqa olur, deyir Laçın sakinləri. Prezidentimin qarşısında baş əyirəm. Bizi belə bir torpaqlarımızı geri qaytardı. İndi qayıdış olur. Şükür Allahın bugünkü gününə. Çox şükür, çox şükür Allahın bugünkü gününə. Bugünkü gündə sevincimin həddi hüdudu yoxdur. Biz ora qayıdanda biz torpağımızı əyilib öpüb, O ağlı-ağlı, o yerimizə, o evimizə, o həyatimizə qayıdacaq. Prezidentimiz sağ olsun, təşkil etdi, bizə bu günləri yaşatdı. Biz də sağ-salamat köç eləyək, öz həyatimizə, öz yurdumuza gedək, orada firavan yaşayaq. Bu yerdə həm də xatirələr də yada düşər. Bu şəkil mən 82-ci ildə çəkdimişəm mən. Öz qoyunumuzun qırağında o vaxtı. İndi Allaha şükür ki, torpağımız sənətinin altında azad oldu. Köçüb gedək buradan. Gedək. Biz həmin günü gözləyirik biz. Ali baş komandanımıza o qədər minnətdarıq ki, o torpaqları bizə qaytardılar. Bilmirsən ağlayasan, bilmirsən sevinəsən. O qədər o xəbəri gözləyib həsrətlə dünyasını dəyişən insanlar var ki, onları yadına salıb ki, onlar o həsrətlə köçüb ürəyin parçalanıb. Bir yandan da sevinirsən ki, onların ruhu şad olacaq. Dünəndən qəribə hisslər keçirdiyini deyən Ruslan Mərdanov bildirir ki, son 30 ildə aldığım təbriklərdən, göz aydınlıqlarından fərqlidir Laçının azad olunması ilə bağlı eşitdiyim təbriklər. Sosial şəbəkədən cənab prezidentin təbriki oxudum. Zəng eləyib təbrik eləyən də oldu, yurt yerimiz, doğulduğumuz yer daha əzizdir. Biz Laçınlar üçün oradan qiymətli yer yoxdur. Laçın sakinləri ilə söhbətimiz zamanı onlara söz verdik ki, yenə evlərinin qonağı olub, sevinclərini bölüşəcək. Təbii ki, bu görüş Laçında baş tutacaq. Zümrüd Tahir qızı Ramin İsmailov, Aslan Məmmədli, ATV Xəbər.